Darülmöminlər diyarı və ya el arasında adlandırılan Cənub darvasası. Bəlkə də bir çoxunuz artıq bildiniz ki, biz hardayıq. Əzinəm sal yana, dara zülfün sal yana. Necə sən bir ah çəkim, kür quruya sal yana. Bir Cənub səhəri, Salyan şəhərində. Ərazisi 1792 kvadrat kilometr, əhalisi 122.700 nəfər, bir şəhər, iki qəsəbə, 48 kənddən ibarət olan Salyanın adına bir çox tarixi mənbələrdə rast gəlinir. Həmin mənbələr göstərir ki, 1295-1304-cü illərdə Elxan hökmdarı İslamı qəbul etdikdən sonra Mahmud adını alan Sultan Məhəmməd Qazanxan 1295-ci ildə Kür çayının mənsəbində indiki Salyanın yerləşdiyi ərazidə elə Qazanxanın şərəfinə Mahmudabad adlandırılan şəhər salıb. İhtimal olunur ki, şəhər zaman-zaman Muğan, Hüştəsvi və Mahmudabad adını daşıyaraq sonradan Salyan adını alıb. Rayonun indiki ərazisi isə Kür Arazovalığı, Muğan və Cənub-Şərqi Şirvan düzlərində yerləşir və şərqdən kiçik sahədə Xəzər dənizi ilə hüdudlanır. 1916-cı ildən şəhər hesab olunan Salyan həmin ildən 1930-cu ilə kimi qəza mərkəzi olub. Rayon özü isə 1930-cu ildə yaradılıb. Bakıdan Salyan rayonunun mərkəzinə dək məsafə 126 kilometrdir. Bugün Salyan yurdumuzun bir çox məkanları kimi yenidən qurulur və inkişaf edir. Son zamanlar Salyanda olan inkişaf göz qabağındadır. Yeni inşa olunan Salyan rayon icra hakimiyyətinin binası və Heydər Əliyev mərkəzi buna əyani sübutdur. Salyan həm də mətbəxi ilə zəngindir. Narnumru adlanan yemək növü məhz Salyan mətbəxinə aiddir. Eyni zamanda cücə çıxırtması, balıq buğlaması da Salyan mətbəxinə aiddir. Bakıdan Salyana gələrkən qonaqların diqqətini cəlb edən bir şey də var ki, bu Salyan ayranıdır.